İndiyə qədər 50-yi ala bilmirəm. Sizdən kömək istəyirəm. Cənab prezidentdən. Ucar rayonun xəstəxanasına sənədlərimi vururlar. Atqaz gəlir. Cavab da müalicə davam. Kanalımıza müraciət edən Ucar rayon sakini Yaşar Hüseynov bildirir ki, o, 1992-ci illərdə başlamış 1-ci Qarabağ müharibəsində iştirak edib və yaralanıb. Bununla əlaqədar hər il ambulator müalicə alır və bədənində qəlpələrlə yaşayır. Vətəndaş əlavə edir ki, buna baxmayaraq ona veteranlıq verilmir. Dəfələrlə müraciət etməsinə baxmayaraq imtina cavabı göndərilir. Şikayətçi qeyd edir ki, hazırda səhəti ilə əlaqədar heç bir yerdə də çalışa bilmir. Harada yaralanmışsınız siz? Birinci ondan bağlı. Yaralanmışam. Tərdərin su qoşan kəndində. Neçənci ildə? 1992-ci ildə Gəmli kəndində döyüşmüşəm, Ağdərədə döyüşmüşəm. Asqol yarasıdır Sifət Naimə sağ tərəfindən. Sifətdə indi qədər qəlbə qalıb. Ağrı verir, çörək yiyə bilmirəm. Dişləri uzaq tökülür. Dişlərim yoxdur, tökülür dişlərim. Deyirsiniz ki, çəni uzaq qırılıb, yəni... Çəni də indi ki, mən sağamdır, çəni verir. Bakı şəhərində müalicə olmuşam. Hansı xəstəxanada? Simaş xəstəxanada. Respublikanskı, yəni Respublika Klinik xəstəxanasında. Sonra Ucardan müalicə almışam. Ucar xəstəxanasında. Bəli. 92-ci ildən bəri hər il müalicə alıram, xeyir yox. Veteranlıq ala bilmişsiniz siz ümumiyyətlə? Xeyir. Veteranlıq da ala bilmişsiniz? Harsa işləyirsiniz özünüz? Xeyir. Heç bir yerdə də işləmirsiniz? Heç bir yerdə Yəni, belə deyək, səhət uz əldə edir. İmkan vermir. Hə, səhət uz imkan vermir ki, işləməyiz. Əmək qabiliyyəti uz yoxdur da, belə deyək. Müdafiə Nazirliyi çıxarır. Hə, hərbi həkim komissiyasının qərarı da var ki, siz yəni, aldığınız bu yara, xəsarət, yəni, müharibə vaxtı almışsınız da. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin diqqətə alınmasını və ona yardım edilməsini xahiş edir. Cənab prezidentə müraciət etmək istəyirəm. Mən xahiş edirəm, mənə kömək edəsən. Həyatı müayinə də tələb edirsiniz də, həm də ki, hər tibbi sosial ekspert komissiyasının həkimlər tərəfindən, yəni verilmiş imtinalardan narazısınız, razı deyilsiniz. Ona görə də qanunvericilə uyğun olaraq müraciət edirsiniz ki, həyatı müayinə. Kömək edir olsun. Kömək edir olsun.